Əvvəlcə tanıyaq səni. Tam komandiri başdan baba İbrahim Bəxtiyaroğlu. Ailə başçısını itirmişik, amma yenə də möhkəm olmaq, qürurlu olmaq, onların adını qürurla daşımaq, onlara layiqli övladlar böyütmək. Çətin günlər gəldi, gedər, ötəndi. Yararlı olmasına baxmayaraq, döyüş meydanı tərk eləməz. Ağlamaqla dərdə çarə tapılmaz, torpaq basanda gözləmək olmaz. Şəhid Mayor Babayev dahibin yoldaşıyam. Vətənini çox sevən bir qəhrəman idi dahib. Çətin günlər gəldi, gedər, ötəndi. Ruhun oydu bizim vətəndir. İstədim rahib bir şey olacaq ki, dedi, olacaq, amma hər şey bizim xeyrimiz olacaq, son sözü. Baba İbrahimin qaynatasıyam, mənim övladımdır. Artıq 12 ildir rahib tanıyırdım, onu tanıyırdım 12 ildir. Bu tanışlıq ailə həyatı ilə, qızımla ailə həyatı qurdular. Ondan sonra ailəm bir üzünə çevrildi rahib. Babayeva Aygün, Şəhid Mayor Babayev rahibin yoldaşıyam. Rahib bir işıq idi. O harada olursa olsun oranı nura boyayırdı. Qayğıkeş ata idi, vətənpərvər insan idi, qəhrəman idi. Vətənini çox sevən bir qəhrəman idi rahib. Türk oğlu, Türk sahibdi. Bilirsiniz, mənim az yaşım yoxdur. Yəni cavan qohumlarımı, qardaşımı, anamı da, atamı da itirmişəm. Amma rahib qədər mənə təsir eləyən olmamışdır. Rahib üçüncü övladım oldu. Mən heç onlarda heç birini digərinə fərqləndirmədim. Rahib çox vüqarlı, qabiliyyətli, qanacaqlı, dəyanətli oğluydu. Uzun illər idi hərb sənətinə yiyələnmişdi. Komandirli idi. 35 yaşı tam oldu. Bəli, ötən yayın iyunun 19-unda onun 35 yaşı tam oldu. Rahib hər an can atırdı. Ali Baş Komandanın əmrini gözləyirdi ki, nə vaxt əmr veriləcək ki, biz 30 ilə yaxın olan torpaqlarımızı, əsarət altında qalan torpaqlarımızı İvan Tapdağından azad edək. Bu ləkəni üstümüzdən götürək. O hərbiyə elə belə sıradan gələn bir insan deyildi. Uşaq vaxtından öz istəyərək, sevərək gəlmişdi. Bu az ömrünün çox hissəsini hərbidə keçirmişdi. Neçə ildi? 19 il, ya 19 ilə yaxın idi ki, o hərbidə idi. Zabit olaraq işləyirdi, mayor idi. 8 il idi düşmənlə təmas xəttində xidmət edirdi Murov dağında. Bu qədər yüksəklikdə ordumuzun əskərləri, zabitlərimiz yüksək səviyyədə xidmət aparırlar, anbaan düşməni nəzarətdə saxlayırlar. Əskərlərimizlə qısaca hal əhval tutduq. İndi buradakı bölmə komandirimizlə buradakı vəziyyət haqqında daha geniş məlumat alacaq, onunla həm söhbət olacaq. Əvvəlcə tanıyaq səni. Tam komandiri başdan baba İbrahim Bəxtiyaroğlu. Çətin və şərəfli xidmətimizlə qürur duyuruq. Murovdağ silsiləsində qulluq elədiyimiz üçün hər an yuxarı komandalıq tərəfindən verilən tapşırıqlar vaxtı-vaxtına icrasını təmin etmək üçün döyüş mövqələrinə ayıq-sayıq xidmət aparırıq. Rahib sevməzdi video çəkdirməyi, şəkil çəkdirməyi. Uzun illər idi orada, dərdən deyirdi ki, bəs rahib oradan Kəlbəcər görsənir də, dağılıqdır, bizim yerimiz dağılıq deyil. Oralarda şəkil çəkdir, gətir. Belə deyirdi ki, neymişsiniz? Belə yəni ki, bu reklam sevməzdi, istəməzdi, göz qabağında olmağı sevməzdi. Elə bir işıq idi ki, rahib onun ətrafında pozitiv insan idi. Elə bir ki, işığına yığışırdıq biz onun. O özünü sevdirməyi bacarmışdı. Rahib o qədər gözəl əxlaqa malik idi, o qədər təqvalı insan idi ki, onun yanında dayanmağa, belə, bir 10 dəqiqə dayananda bilirdin ki, bu necə bir insandır. O şərəfli bir ömür yol keçdi. Sentyabrın elə ilk günlərində, yəni müharibə başlayan günlərində öz taboru ilə, öz igidləri ilə döyüş meydana atıldı. Çox az, qısa bir zaman daxilində düşmənin bir neçə postunu götürdü. Rahib şəhid oldu, amma biz o bu şəhidliyi ilə onu qürur duyuruq. Çünki bu gələcək nəsillər üçün bir vətənpərvərlik simvoludur. Övladlarımız ondan tərbiyələnəcək. Onun keçdiyi döyüş yolu bir nümunədir gələcək nəsillər üçün. Bəli, Polad Həşimovun orada
onların korpusda komandirləri idi. Burada Sumqayıtda da komandirlər olmuşdu. Çox da yaxşı münasibətləri var idi. Onun ölümündən sonra Rahib çox pis olmuşdu. Doğrudan da onlara pis təsirləmişdi. Onun aralarından getməyi. Bu şəhidlik zirvəsinə sentyabrın 30-da uzaldı. Ötən müddət ərzində biz hər an onu xatırlayırıq, hər gün onunla biz yaşayırıq, hər gün onunla biz otururuq, dururuq. Zənn edir ki, o Rahib yaşayır. Belə də olacaq, övladları da biz də həmişə, nə qədər ki canımızda can var, biz onunla həmişə fəxr edəcəyik. Çünki o bizə baş uzağa gətirdi. Vətən torpağını qorumaq namuslu bir işdir, şərəfli bir işdir. Arzu edərdi ki, o həm də müharibə qəhrəmanları adına layiq görülsün. Əgər bu işə baxsalar, yenidən buna bir diqqət etsələr, daha yaxşı olar. Hansı istiqamətdə şey? Murov istiqamətində, Murovdaq zirvəsinin əldə olunmasında, bəli, onların əməyi, zəhməti misilsiz olubdur. Döyüş başlayan günləri, hamıza məlumdur ki, ən sərt, ağır günlər olubdur. Bütün bunlara baxmayaraq, onlar qalib olublar, yəni onu məğlub olmayıblar, onlar şəhid olsalar da və buna da onlar fədakarlıqla yerləndilər, nail oldular. Kameramızın tutduğu mövqədən yəqin ki sizindir. Bu mövqələrin necə də yüksəkdə yerləşdiyini görürsünüz, tam açıqlaya bilməsək də. İnsanlar bilsin deyə, babanın kim olduğunu bilsin deyə film çəkiyor. Nələr söylemək istərsin bir şəhid kızı? Mən atamla hər zaman qürur duyurdum, indi isə daha çox qürur duyuram. Mənim atam qəhrəmandır. O evə çox gec-gec gələrdi. Bayramlarda yanımızda ola bilmirdi. Biz ondan bunun səbəbini soruşduğumuzda deyərdi ki, axı mənim əskərlərim var, mən onları tək qoyub gələ bilmərəm. Biz onun üçün çox darıxırıq. O həmişə məni həkim görmək istəyərdi. Mən dərslərimi yaxşı oxuyub onun arzusunu yerinə yetirəcəyəm. Mən atamə layiqli övlad olacağım. Fəxri fərmanları görürsünüz. Bəli. Ya bunların sayısı 1 deyil, 3 deyil, 5 deyil, 10 deyil yani. Bəli. O qüsursuz xidmət edirdi. Azərbaycan ordusuna hardasa 19 ilə yaxındır ki, qüsursuz xidmət edirdi. Ordu üçün də böyük bir itkidir. Çünki elə zabitlər bir an, bir günə, bir il, bir neçə ilə yetişmir. Evə çox gec-gec gəlirdi. 3 aydan, 5 aydan bir gəlirdi. Atam mərcum mənə zəngçilərdi, mən ondan danışardım. İstəyirəm ki, yenə zəngəlsin, mən ondan danışım. Mən ondan fəxir etdirəm. Mən ondan orta çox darıxıram. Mən də onun kimi böyüyüb, qəhrəmə olacağım. Hər gün İboşla danışmamış, yatmazdı İboş. Atasıyla danışmamış, boş heç vaxt yatmadım. Yəni az-az görüşürük. Bəli, çox az. Çox 5 aydan, 3 aydan bir 10 günlük, bir həftəlik məzuniyyətə gəlirdi. Bəli, ora çətin yer idi. Vətənə xidmətinin 8 ilini Murov dağındaydı o. Çox az-az evə gəlirdi. 3 aydan, 5 aydan bir 10 günlük, bir həftəlik. Yəni 15 günlük gələndə bizim üçün, uşaqlar üçün də bizim üçün də bir bayram olur ki, çox qalacaq bu dəfə. Qışda orada yollar da bağlanırdı, hətta düşmək mümkün olmurdu oradan. Ona görə gec-gec gəlirdi evə. Amma o evə gələndə, o 10 günlük, 15 günlük məzuniyyətə gələndə, o olmadığı günlərin hamısının əvəzini çıxırdı. O az müddəti də, bilirsiniz, hər şeyi həll eləyirdi, telefonla həll eləyirdi. Biz bu evdə heç bir şey özümüz eləmirdik. Nə qız, o çox möhkəm ailə sevgisi, ailə bağı var idi Rahibin. Belə vurğun idi uşaqlarına. Həmişə deyirdi ki, Allahın mənə verdiyi bu dünyada ən gözəl paylar, bax bu uşaqdır. Uşaqları da şükür, Allaha çox şükür ki, Allah ona o qədər gözəl uşaqlar verib, o qədər əxlaqlı uşaqlar verib, atalarına layiq. Mən bilirəm ki, onlar böyüyəndə atalarına layiq olacaqlar. Mən bilirəm ki, İbrahim ikinci bir rahib böyüyür. Əli hələ balacadır, əli heç vaxt atasını tanımayacaq. Ən çox mənə təsir eləyən o olacaq. Rahibin döyüş yoldaşları da ona şahiddirlər, hamısı onun igidliyi ilə fəxrlidirlər. Yəni, düşmən qabağında qaçan, ona boyun əyən övlad deyildi. Ondan fəxr edirdilər və yararlı olmasına baxmayaraq döyüş meydanı tərk eləmədi. Və axırda yenə də birisi də və yenə də yaralanır, qısına da yaralanır, amma yenə də döyüş meydanı tərk eləmir, böyük şücaət göstərir, öz yoldaşlarını da öz canına artıq istəyirdi. Onları hamısını öz qardaşı bilirdi, yaxını bilirdi. Orada kazarma tikirdilər, nəsə... Kazarmalar tikirdilər, hə? Bəli. Bula taşınmaqda da var. Bəli. Bəli, çünki onlar eyni məktəb, eyni yol keçmişlər. O yol keçən insanların hamısı eyni cür davranır. Gəldi mənə, dedi, belə bir iş görmək istəyirəm. Orada hamam titrəyirdi. Dedi, buradan oranın hamamın nə lazımdır onu alıb aparmaq.
pulum satar satmaz deyək bilmirəm. 4000 manat qura pul xərclədim öz cibimdən. Deyirdi, sən burada istəyir oranın döşəkdə yatırsan, görmürsən oranı. Mənim orada komandir yox, mən orada adi saldatam. Mən aşağı düşsəm, arxa cəbhəyə gəlsəm komandirəm. Mahir babaya gəlib mənim yaralandığımı gördü. Gəlib deyəndə aramızda 10 metr məsafə var idi. O bizə arxadan baxa-baxa gəlir ki, görək biz hansı istiqamətdə necə fəaliyyət edirik. İndi mən yaralananda uca hər kəs bir tərəfə baxdı ki, bunu hardan vururlar. Da snayperlər falan hələsi mövqeləri bizə aşağıdan düzdür, yüksəklik bizdədir götürmüşük, amma onlar aşağıdan bizi vurmağa çalışırlar. Həmin vaxtda artıq düşmən cəmləşib bir yerə yolla aşağı düşmək istəyəndə Mahir babaya qumbaratan deyirik. Yəni qumbaratan vasitəsilə həmin düşmənin canlı qüvvəsində bir mərmi atəşindən orada olan bütün canlı qüvvəni məhv etdi. Uzanıqlı vəziyyətdə idim, görmürdüm döyüş necə gedir, amma səsini eşidirdim. O həmişə tez-tez qışqırırdı, deyirdi mərmi gətirin, qumbaratan mərmisini gətirin. Özü də mərmiləri doldururdu, o gələn düşmənin ki maşınları gəlirdi, həmin maşınları məhv etmək üçün. İki maşın ard-arda KAMAZ gəldi, içi dolu düşmənin şəxsiyyətindən bir yerdə. Öndə gələn KAMAZ-ı qumbaratan mərmisindən məhv elədi. Mahir babayı özü şəxsən atırdı. İkinci KAMAZ ucu davam eləməli hərəkətə. Elə oradan maşını çöndərdi arxaya, gəldiyi yerə geri qayıtdı. Amma yəni yaralıyam, hərəkət edə bilmirəm. Özü məni hərəkət olsun bir 50-60 metrinə qədər çıxartdı arxaya. Oradan da yəni yolu göstərdi, o məni kimlər ki geri apardı onlara. Onlar da gətirdilər məni sağ olsunlar. Yəni birinci növbədə mən bu gün həyatda yaşayıramsə Mahir babaya da borçluyam. Bir hərbiçi kimi, bir dost kimi, bir qardaş kimi mənə borçluyam bir ömür boyu. Çünki mənim oradan çıxarılmağımda, mənim bu gün yaşamağımda vasitəsi olur, əsas vasitəsi. Haa, abi şartlara oldu. İşli döyüş yolunu əks etdirən, yəni fəxri fərmanları, təltifləri var. Qüsursuz xidmətə görə 10-lik və 15 illik qüsursuz xidmətə görə medallar var. Sonra 90, 95 və 100 illiklə bağlı ordumuzun yaranması ilə bağlı olmuş olan medallar var, bəli. Ölür dərd, ölür şart. Ən çox son gəlişi o vidalaşmağa gəlmişdi, biz anlamadıq. Dedi ki, gəlirəm, inana bilmədi ki, rahib axı həmişə biz o qədər gözləyirdik, aylarla gözləyirdik onu rahibin gəlməyən. Bu dəfə rayona gəlmişdi, rayondan getdi az müddət idi. Mən belə baxdım, bəlkə də yoldaşı başa düşmədi, amma mən başa düşdüm ki, bu gəliş ayrı gəlişdi. Ədəbə başlamamışdan bir neçə saat əvvəl o bizə zəng vurdu, axşam saat 3-də zəng vurdu. Onda da ancaq mənə uşaqları tapşırdı, özümüzə möhkəm olmağı, heç kimin yanında sınmamağı, əyilməməyi, onu tapşırdı. Müharibə başlayandan sonra bir dəfə bizimlə danışa bildi. Neçəsi getdi ayın? Ayın 20, o elə oradaydı, o ön xəttdə, birinci taburun komandiri idi. Yəni 27 sentyabr. Başlayan kimi də onların taburu, bəli, öndə olan bir taburu idi. Onların taburu ilk hücuma keçən taburlardan idi. Bir neçə postu xilas edəndən sonra 3 gün orada o postları qoruyub saxlamışdılar, döyüşmüşdülər. Ondan sonra 30-u sentyabrda yaralandı, 30-unda da şəhid oldu. O elə bil ki, bilirdi ki, mən bir daha bunları görməyəcəm, qəribədir ki. Hiss edir, o ümumiyyətlə onun şəkillərinə də baxırıq. Oğlum buradaydı, o çəkirdi şəkilləri. O gedəndən sonra gözündəki kədəri mən görəm, dedim, rahib bizə gözləri ilə deyib, biz başa düşməmişik. Rahib. Son gəlişi, vidalaşma gəlişiydi. Ən son nə zaman danışdınız? Telefonda mı? Ən son sentyabrın 28-i telefonla danışdıq. Uşaqlarla, mənlə ən son danışığımız onda oldu. Ən son sözü nə oldu? Ən son sözü özünüzü qoruyun, möhkəm olun, özünüzə yaxşı baxın, uşaqlara yaxşı bax deyirdi. Mən onu bu evdə hiss edirəm. Hiss edirəm ki, onun ruhu bizimlədir. Əlbəttə. Deyirəm ki, o bizə kömək olacaq öz ruhu. Ayın 30-u, sentyabr ayın 30-u, axşam saat 10-a qalmış dayanıb. Saat nəbzlə işləyir, bu saatı tabur komandirinə Azərbaycan Respublikası Müdafiə Naziri xüsus xidmətlərinə görə hədiyə vermişdi. Bizim Köroğlu döyüş mövqeyinə gələndə, 2018-ci ildə verilib bu saat ona. Şehit olanda, qolundaydı və dayandı. Ağlamaqla dərdə çarə tapılmaz, torpaq basanda gözləmək olmaz, qiyamətə şəhət qisası qalmaz, çətin günlər gəldi gedər ötəndir, Murovun o üzü bizim vətəndir.